Fevralın 4-də Real Hərəkatının lideri İlqar Məmmədovun həbsindən düz 4 il ötür. Hərəkatın qərargahında bu günü İlqar Məmmədova məktub günü kimi qeyd ediblər. İlqar Məmmədov İsmayıllı hadisələrinə görə ittiham olunaraq 7 il həbs cəzası alıb. Bu çox önəmlidir və İlqar Məmmədovun da əslində 4 il orada mətanətlə oturmasının səbəblərindən biri də Realın da burada təşkilat kimi boş dayanmamasıdır. Realın da burada böyüməsidir, Realın da burada genişlənməsidir, Realı sizin kimi insanların qazanmasına nail olmasıdır. Əslində bu çox vacibdir və İlqara da orada mənəvi güc verən əsas amillərdən biridir. Bir daha sizin hamınıza təşəkkür edirəm gəldiyinizə görə. Və mən əminəm ki, sizin bugün İlqara yazdığınız məktublar onun türmə şəraitində çox az sevincli anlar yaşaya biləcəyi bir anlara səbəb olacaq. Çox təəssüf ki, Azərbaycan Cümhuriyyətinin, Azərbaycan azadlığının il dönümlərini qeyd etmək yerinə dostlarımızın həbs il dönümlərini qeyd edirik. Bu, biraz mənə də həm də işğal olmuş rayonların il dönümlərini xatırladır. Həbs edilmiş, girov götürülmüş insanların və işğaldakı rayonların bu işğal günlərinin, həbs günlərinin il dönümləri arasında bir paralellik də var əslində mənəvi olaraq. Ümumiyyətlə, hakimiyyətin iki yolu var idi. Hakimiyyət düşünürdü ki, ya İlqar Məmmədovu həbs edəcəm və İlqar Məmmədovu sındıracam, İlqar Məmmədovu susturacam və yeni nəslin bu siyasi trendi ki var Real adında, bir dəfəlik onu mən yox edəcəm. Hakimiyyət bunu edə bilmədi. Avropa Məhkəməsi İlqar Məmmədovla bağlı ilk dəfə Azərbaycanda qərar verdi ki, İlqar Məmmədovun konvensiyanın 18-ci maddəsinin pozuntusu baş verdi. Bu nə deməkdir? Bu maddəyə biz hüquqşünaslar siyasi məhbus maddəsi deyirik. Yəni ki, Avropa Məhkəməsi hüquqdan bir az da kənara çıxır və iddia edir ki, sən şəxsi hüquq səbəbi ilə yox, qeyri-hüquq səbəbi ilə, yəni siyasi səbəbdən çıxır.